Türkiye'nin Hatay vilayetinde baş vermiş güclü zelzeleden sonra dağıntılar altından 2 aylık körpe xilas edilib. Unikal.org haber saytı Türkiye informasiya vasitelerine istinaden haber verir ki, söz gedən körpe 29 saat dağıntılar altında kalıp. Daha sonra ise ağlayarken xilas ediciler onun yerini müəyyən edib və sağ salamat çıxarıblar. Məlumatda bildirilir ki, Mehmet Çınar adlı balaca dərhal həkim nəzarətinə verilib.